Türkiye'nin Gaziantep şehrinde hastanede baş veren partlayış zamanı 8 nəfər dünyasını değişip Türkiye şehrini bak bu cür faciəvi bir haberle açtı. Sanku Üniversitesi'nin nəzdində fəaliyyət göstərən xəstəxanada müalicə alan COVID-19 xəstələrinin olduğu reanimasiya şöbəsində qeydə alınıb bu hadisə. Xəstəxanadan verilən məlumata görə səhər saatlarında oksigen balonunda yaranan nasazlıq səbəbindən yanğın meydana gəlib ki, bu yanğın zamanı da əsasən reanimasiyada olan xəstələrə təsir göstərib bu hadisə. Verilən məlumatda qeyd olunur ki, 7 nəfər hadisə yerində dünyasını dəyişib, bir nəfər isə digər xəstəxanaya köçürülmək üzrəykən bu hadisə ilə rastlaşıb və o da dünyasını dəyişib. Ümumilikdə 8 nəfərin öldüyü bildirilir hadisə zamanı. Xəstəxanadan verilən digər məlumatda isə deyilir ki, 14 nəfər başqa xəstəxanalara təxliyə edilib. Qeyd edim ki, bu hadisə koronaviruslu xəstələrin müalicə alındığı reanimasiya şöbəsində olub. Xəstəxanadan açıqlanan digər bir xəbərdə isə vurğulanır ki, ölən 8 nəfər 55 yaşdan yuxarı olan xəstələrdir və hazırda hadisə ilə bağlı cinayət işi açılıb, təfərrüatların dəqiqləşdirilməsi istiqamətində işlər davam etdirilir. Real TV-nin Türkiyə bürosundan Natiq Nailoğlu xəbər verirdi.